Quba rayonunda yağan qısa müddətli leysan yağışları nəticəsində yaranan sel suları Quba qonaq kənd yolunun 43-49-cu kilometrliyini basıb. Qəsəbənin içərisindən keçən yol 40-50 sm hündürlüyündə lil qatı ilə örtülüb. Qəsəbədə yerləşən 50-yə yaxın evin həyəti də su içindədir. Sel nəticəsində sakinlərdən xəsarət alan olmayıb. Quba rayon icra hakimiyyəti başçısının Qonaq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin mavini Söhrab Məmmədov bildirib ki, artıq selin fəsadlarının aradan qaldırılması işlərinə başlanılıb. Qubadakı 11 sayılı xüsusi təyinatlı yol istismar idarəsinə canlı qüvvəsi və texnikaları yolun lildən təmizlənməsi işlərini həyata keçirir. Artıq yolda avtomobillərin hərəkəti təmin olunub. Sel qəsəbənin elektrik və qaz təsərrüfatına ziyan vurmayıb. Qubanın digər kəndlərində isə fəsadlar qeydə alınmayıb. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Quba.